Çox mandarin yeməyin ziyanı. Gün ərzində neçə dənə mandarin yemək olar? Qışın vaz keçilməzliyi olan mandarin çox faydalı meyvədir. Lakin istənilən digər məhsullarda olduğu kimi bu meyvəni də həddindən çox yemək olmaz. Gün ərzində neçə dənə mandarin yemək olar sualına bir cavab verə bilərik. Mütəxəssislər sitrus meyvələrinə allergiyası olmayan insanlara gün ərzində 2-4 mandarin yeməyi tövsiyə edirlər. Bundan çox mandarin yeyəndə, hətta allergiyaya meylli olmayanlar insanlarda belə allergik səpkilər və dəridə qaşınmanın ehtimalı yüksəlir. Həmçinin çox mandarin yeyən insanlarda qarın ağrısı, köp, həzimsizlik kimi simptomlar meydana çıxa bilər. Bəzi xəstəliklər zamanı mədə və 12 barmaq bağırsaq xorası, gastrit, enterit, kolit Mandarinin istehlaki xüsusi ilə kəskin dövrdə ümiyyətlə arzuolunan sayılmır. Mandarini təmizlədikdən əvvəl onların qabığını mütləq yuvaq lazımdır. Qabığın üzərində olan çirk və meyvənin saxlanma müddətini artırmaq üçün istifadə olunan kimyəvi maddələr orqanizmə düşərək zəhərlənməyə səbəb ola bilər.